Balaca evin eyvanında, yumşaq taxtın üstündə uzanıb, məhəbbət xəyalına dalmışdım. Mənim eşqim başqalarının məhəbbətindən tam fərqli idi. Elə əvvəldən fərqli olub. Mən Ninoya bulaq başında, şəlalələr yanında yox, Nikolay küçəsində, məktəb yolunda rast gəlmişdim. Buna görə də bu eşq atamın, babamın və əmilərimin eşq macəralarından büsbütün fərqli olmalıydı. Şərqlilərin eşqi bulaqların başında, sakit şırıldayan kənd bulaqlarının başında, yaxud da suyu çox şəhərlərdə, səsküylü fəvvarələrin yanında başlanır. Qızlar çiyinlərinə səhəng alıb, hər axşam bulaq başına gedirlər. Biraz aralıda oğlanlar dövrə vurub oturur, döyüş və quldurluqdan danışır və yanlarından keçən qızlara heç göz ucu da baxmırlar. Qızlar səhənglərini yavaş-yavaş doldurur və eləcə də yavaş-yavaş oradan qayıdırlar. Ağzına kimi su ilə doldurulmuş səhəng ağır olur. Büdürəməmək üçün qızlar örpəklərini dala atır və ədəblə gözlərini yerə zilləyirlər. Qızlar hər axşam bulaq başına gedirlər. Oğlanlar da hər axşam meydanın bir küncündə otururlar. Şərqdə eşq macərası belə başlayardı. Təsadüfən, tamamilə təsadüfən qızlardan biri gözlərini qaldırır və kişilərə qısa bir nəzər salır. Kişilər bunu sezmirlər. Əgər həmin qız dala qayıdırsa, oğlanlardan biri başını çevirir və göyə baxırdı. Bəzən onun baxışı qızın baxışı ilə rastlaşardı, bəzən də yox. Belə halda ertəsi gün başqa oğlan onun yerinə oturardı. Bulaq başında iki gəncin baxışları bir neçə dəfə rastlaşırdısa, hamı bilirdi ki, eşq macərası başlandı. Qalan şeylər öz-özünə düzəlirdi. Qıza vurulan oğlan şəhərin civarına çıxar və qəmli mahnılar oxuyardı. Onun yaxın qohumları da qız evi ilə başlıq məsələsini götür-qoy eləyir, müdriklər də oturub təzə evlənənlərin neçə yeni döyüşçü dünyaya gətirəcəklərini hesablayırdılar. Hər şey belə asan baş verir, hər şey qabaqcadan hazırlanır və qərarlaşdırılır. Yaxşı, bəs mən necə? Mənim bulağım harda qaldı? Hanı Ninonun üzündəki örpək? Qəribədir. Qadını örpək altından görmək mümkün deyil, amma tanımaq olurdu. Onların vərdişini, düşüncəsini, arzularını bilmək olurdu. Örpək saçları, burnu, ağzı bağlayır, amma qəlbini, ruhunu yox. Şərq qadınının qəlbi müəmma ilə dolu deyil. Onun qəlbi çadrasız qadınların qəlbindən fərqli idi. Çünki çadrasız qadınların gözlərini, burunlarını, dodaqlarını görmək olur. Amma bu gözlərin arxasında nələrin yatıb gizləndiyini heç kim, hətta hər şeyi bildiyinə inananlar bilmir. Mən Ninonu sevirəm, amma o yenə də məni çaşdırır, heyrətə, şübhəyə salır. Küçədə özgə kişilər ona baxanda sevinir. Əxlaqlı bir şərq qadınını bu hirsləndirərdi. O məni öpür, mən onun döşlərini, baldırlarını tumarlayıram, amma biz heç nişanlı da deyilik axı. O eşq məhəbbət kitablarını oxuyanda gözləri xəyal və arzu hissi ilə dolur. Soruşanda ki, axı nəyin həsrətindəsən? Təəccüblə başını yırğalayır ki, özüm də bilmirəm. Nino yanımda olanda, ümumiyyətlə arzum, həsrətim olmur. Məncə, Ninodakı bu xasiyyət onun tez-tez Rusiyaya getməsindən irəli gəlir. Atası onu həmişə özü ilə Peterburqa aparardı. Mən yumşaq taxtda yatıb qalmışdım.
Çünki gözlərimi açanda gördüm ki, qoçu yerdə oturub, uzun xəncəri ilə dırnaqlarını təmizləyir. Onun gəlişindən heç xəbərim olmamışdı. Tənbəl-tənbəl əsnəyib soruşdum. Təzə nə var, nə yox, qardaş? O da zəhlə tökən səsi ilə cavab verdi. Elə bir şey olmayıb, ağa. Qonşuluqda qadınlar dalaşıb və bir eşşək qorxub çaya qaçıb, hələ də oradadır. Qoçu biraz sustu. Xəncəri qınına qoydu və laqeydliklə sözünə davam elədi. Çar lütfkarlıqla bir neçə Avropa padişahına müharibə elan eləyib. Nə? Nə müharibə? Mən yerimdən sıçradım və təəccüblə gözlərimi ona zillədim. Tamamilə adi bir müharibə. Sən nə danışırsan axı? Kimlərə elan eləyib müharibəni? Avropanın müxtəlif padişahlarına. Adları yadımda qalmadı. O qədərdir ki, amma Mustafa hamısının adını qeyd eləyib. Tez onu bura çağır. Mənim bu məsələ ilə bu qədər maraqlanmağıma təəccüb eləyən qoçu başını yırğaladı və otaqdan çıxdı. Biraz sonra evin yiyəsi ilə dala qayıtdı. Mustafa gülümsünür və biliyinin dərinliyindən qürrələnirdi. Əlbəttə, Çar müharibə elan eləyib. Bunu bütün şəhər bilir. Yalnız mənəm eyvanda yatıb hər şeydən bixəbər qalan. Bəs Çar nə üçün müharibə elan eləyib? Bunu heç kim dəqiq bilmirdi. Hər halda Çar müdrikliyini nümayiş elətdirib belə qərara gəlib. Axı Çar kimə müharibə elan eləyib deyə mən hisslə qışqırdım. Mustafa əlini cibinə saldı və əzi-üzü bir kağız çıxartdı. O boğazını artladı və qürurla, lakin çox əziyyətlə oxumağa başladı. Alman qeysərinə, Avstriya qeysərinə, Bavariya kralına, Prussiya kralına, Saksoniya padişahına, Macaristan kralına və bir sıra başqa kiçik qraflıq və knyazlıqlara. Ağa, qurban olum sənə, adları yadda saxlamaq olmur, deyə qoçu utancaq halda dilləndi. Mustafa da kağızını büktü və dedi. Bütün bunların əksinə olaraq, Böyük Osmanlı dövlətinin Əla Həzrət Sultanı və xəlifə Məhməd Rəşid, eləcə də Əla Həzrət İran Şahənşahı Sultan Əhməd Şah bəyan eləyiblər ki, onlar indilik bu müharibədə iştirak etmək istəmirlər. Beləliklə, bu kafirlərin biri-biri ilə müharibəsidir və bizə heç dəxli də yoxdur. Məhəmməd Əli məscidindəki molla belə fikirdədir ki, Almanlar qalib gələcək. Mustafa sözünü axıra kimi deyə bilmədi. Kilsə zəngləri birdən-birə şəhəri bürüdü. Mən eşiyə qaçdım. Qızmar avqust səması şəhərin üstündə hərəkətsiz düyünlənib qalmışdı. Uzaqda görünən mavi dağlar laqeyd şahidlər kimi baxırdılar. Küçələr cəmaatla dolu idi. Həyəcanlı və çaşıb qalmış sifətlər yuxarıya, ibadət evlərinin minarə və günbəzlərinə baxırdılar. Hava tozla dolmuşdu. İnsanlar həyəcan içində idilər. Kilsələrin bürcləri lal dinməz bir təhdid kimi başımızın üstündə ucalırdı. Zənglərin səsi kəsildi. Enli və əlvan paltar geymiş kök bir molla yanımızdakı məscidin minarəsinə çıxdı. O, əllərini qıfa bənzər şəkildə ağzına aparıb qürurla, amma qəmgin-qəmgin qışqırdı. Namaza gəlin, namaza gəlin. Namaz yatmaqdan yaxşıdır. Mən pəyiyə girdim. Qoçu atı yəhərlədi. Atı minib, cəmaatın hürkmüş baxışlarına məhəl qoymayaraq küçələrdən çapbağa başladım. At qulaqlarını şəkləmişdi.
Şəhərdən çıxandan sonra qabağımda əyri-üyrü dağ yolu açıldı. Mən Qarabağ zadəganlarının evləri yanından 4 nala çapırdım və sadə kənd zadəganları mənə baxıb təəccüblə qışqırırdılar. Əli xan, sən artıq döyüşə tələsirsən? Aşağıdakı dəriyə nəzər saldım. Hamar damı olan balaca ev bağın ortasında yerləşirdi. Evə baxa-baxa mən at çapma sənətinin bütün qaydalarını yaddan çıxartmışdım. Atı qayadan aşağı 4 nala çapırdım. Ev get-gedə böyüyürdü və onun arxasında dağlar, səma, şəhər, çar və bütün dünya yoxa çıxmağa başladı. Atı döndərib bağa girdim. Hərəkətsiz bir nökər evdən çıxdı və ölü gözlərini mənə zillədi. Knyaz ailəsi 3 saat bundan qabaq evi tərk eləyib. Əlim qeyri-iradi xəncərin dəstəyindən yapışdı. Nökər yana çəkildi. Prinses Nino, cənab Əli xan Şirvanşirə bir məktub qoyub gedib. O əlini pencəyinin iç cibinə saldı. Atdan düşüb eyvanın pilləkənində oturdum. Zərf yumşaq, ağ və ətirli bir zərf idi. Mən səbirsizliklə onu açdım. O məktubu uşaq kimi iri xətlə yazmışdı. Əzizim Əli xan, qəflətən müharibə başlanıb və biz Bakıya qayıtmalıyıq. Sənə xəbər verməyə vaxtım olmadı. Məndən incimə. Ağlayıram və səni sevirəm. Yayın qurtarmasına az qalıb. Tez arxamca gəl. Səni gözləyirəm və həsrətini çəkirəm. Yol boyunca mən ancaq səni fikirləşəcəm. Atam belə fikirdədir ki, müharibə tezliklə qələbə ilə qurtaracaq. Bu qarışıqlıq ağlımı başımdan çıxardıb. Xahiş eləyirəm, get Şuşaya, mənə bir xalça al. Almağa möhlətim olmadı. Onun üstündə əlvan at başının naxışı olsun. Öpürəm səni. Bakıda hələ deyəsən çox isti olmalıdır. Sənin Ninon. Məktubu büktüm. Əslində hər şey öz qaydasında idi. Yalnız mən qaydada deyildim. Mən, Əli xan Şirvanşir, özümə yaraşan şəkildə şəhər bələdiyyə rəisinin yanına gedib, onu müharibə münasibəti ilə təbrik etmək, yaxud heç olmasa Şuşa məscidlərinin birinə girib, çar orduları üçün dua eləyib, xeyir-dua almaq əvəzinə, axmaq bir dəliqanlı kimi atın yəhərinə tullanıb, dəriyə çapdım. Mən özümü bir səfeh kimi apardım. Əlbəttə, ölkədə müharibə olanda sevgili birinci növbədə sevgilisinin yanına getməlidir. Oturub, ətir iyi gələn məktublar yazmalı deyil. Amma müharibə bizim ölkədə getmirdi. Müharibə Rusiyada idi və bunun mənə, Ninoya az dəxli var idi. Buna baxmayaraq içimdə güclü bir hirs var idi. Mən tələsib evinə qayıdan qoca Kipyaniyə, müharibəyə, qızlara özlərini necə aparmağı öyrədə bilməyən müqəddəs Tamara litseyinə, hər şeydən əvvəlsə öz vəzifə və ad sanımı unudaraq, ona yetişmək üçün tələsməyimə baxmayaraq, xəbərsiz çıxıb gedən Ninoya qəzəblənirdim. Məktubu bir neçə dəfə təkrarən oxudum. Birdən xəncərimi sıyırdım. Əlimi qaldırdım. Ani bir parıltı göründü və tiyə hıçqırtılı bir səslə ağacın gövdəsinə sancıldı. Nökər ağaca yanaşdı və xəncəri ağacın gövdəsindən çıxardıb, başı çıxan bir adam kimi onun hər tərəfinə baxdı və mənə qaytarıb, biraz qorxu ilə dedi. Əsl Qubaçı Poladıdır, qolunuz da qüvvətli qoldu. Mən ata mindim. Yavaş-yavaş evə tərəf yönəldim. Uzaqda şəhərin günbəzləri görünürdü. Artıq özümə acıqlanmırdım. Bütün hirsim ağacın gövdəsinə batıb qalmışdı. Nino düz hərəkət eləmişdi. O, valideynlərinə hörmət eləyən bir qızdı və ondan yaxşı arvad olacaq.
Xəcalət çəkdiyim üçün başımı aşağı salıb gedirdim. Yol tozlu idi. Günəş də qızarıb, qərbdə batırdı. Birdən at kişnəməsi məni diksindirdi. Başımı qaldırdım və heyrətdən ağzım açıq qaldı. Bir anlığa Ninonu da, dünyanı da yaddan çıxartdım. Ensiz, balaca başı, təkəbbürlü baxışı, arıq gövdəsi və balet rəqqasəsinin ayaqları kimi nazik ayaqları olan bir at durmuşdu qabağımda. Günəşin şüası altında onun al-qırmızı dərisi sayrışırdı. Yəhərdə isə bığları aşağı sallanan və əyri burnu olan bir qoca kişi oturmuşdu. Bu, qonşuluqda yaşayan mülkədar Knyaz Melikov idi. Mən yerimdə donub qalmışdım və gözlərimə inanmırmış kimi valeh-valeh ata baxırdım. Şuşaya gələndə cəmaat müqəddəs Sarı bəyin at cinsindən nə danışırdı? Bu kəhər atdı və bütün Qarabağda ondan ancaq 12-si var. Onlara sultan hərəmindəki qadınlara baxan kimi baxırlar. İndi bu möcüzə kəhər qənşərimdə durmuşdu. Yolunuz haradır, Knyaz? Müharibəyə, oğlum. Nə gözəl atdı, Knyaz. Valeh olmusan. Bu cür kəhər yalnız bir neçə adamda var. Knyazın gözləri doldu. Onun ürəyi yalnız 3 kilo ağırlığında